Peygamber sallallahu aleyhi ve sellem ve onun sahabelerine oxşamayaq, kime oxşayaq? Necə gözəl örnəkdirlər müsəlmanlar üçün, insanlar üçün və biz də bunun üçün oxuyuruq. Həm sevimli Peygamberimizin həyatını öyrənək, həmçinin də onun əxlaqı ilə əxlaqlanaq, onun əməlini də bilməsək də, onların əməlini də bilməsək də etməyə çalışaq və s. İnsan nəfsin təmizlənməsi üçün, qəlbin islahı üçün salihlərin həyatını oxumaq çox mühümdür. Və Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında da bizim xəbərimiz olmalıdır. Çünki bizim Peyğəmbərimizdir. Sabah səndən bir nəfər soruşsa ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həyatına mənə bəzi şeylər danış. Nə danışacaqsın? Əgər oxumamış, öyrənməmişsə, heç nə danışa bilməyəcək. İstəyir övladlarımız olsun, sizə gələcəkdə nəvələriniz olsun və s. Başqa qohum, məqrəbə insanlar olsun. Səndən sevilən Peyğəmbərimiz haqqında nəsə öyrənmək, sizə nəsə danışmağa gələ səndə elm olsun. Hə, quruca, hə, Allahın Rəsuludur, aləmlərə rəhmət o gəlmiş deməklə kifayətlənmək olmaz, sevdirmək lazımdır. Çünki bir insan öz Peyğəmbərini tanıyarsa, onu sevərsə, mütləq ona tabi olmağa çalışacaq. Və əksər insanların bugün, belə deyək də, cahil qalmasının, dindən uzaq olmasının səbəblərindən biri nədir? Təbii, səbəblərdən biri Peyğəmbərini tanımamasıdır. Peyğəmbərin həyatından qafil olması. Görsən, bəzi məşhur insanlar tanıyırlar, onları oxşamaq istəyirlər. Fikir verirsən, həyatda belə şeylər çoxdur. Məşhur insandır, tanımış bir insandır, istəyir, keçmişdə ki, gələcək, onu təqid edir, onun kim olması, niyə? Onun həyatında nəsə oxuyub, müsbət bir şeylər görüb və ya ona görsənən müsbət bir şeylər görüb, deyir ki, mən onun kim olması istəyirəm. Yaxşı, bu Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını bilsə, mütləq onu oxşamağa çalışacaq. Onun kim olmağa çalışacaq, ona görə biz də bunları oxuyuruq ki, Peyğəmbər sallallahu aleyhi ve sellem öz həyatımızda örnək götürək və onun həmçinin sahabələrini də.